Livanın paytaxtı Beyrutun Dahiyə məhəlləsində Hizbullah tərəfindən istifadə edilən portativ rabitə qurğularının partlaması 21-ci əsr müharibə tarixində bir ilkdir. Hücumda yaralananlar əl, ayaq, qarın, göz nahiyələrindən xəsarət alıblar. Bu xəsarətlər onu deməyə əsas verir ki, hadisə Livanda geniş istifadə edilən pager-pek rabitə telefonlarının partlaması nəticəsində baş verib. Hərbi ekspert Ədalət Verdiyev real açıqlamasında bildirdi ki, sözü gedən bu vasitələr yenidir. Mütəxəssislər tərəfindən kiber hücum kimi dəyərləndirilən bu vasitələr uzaqdan idarə olunur. Hizbullah da pecərləri idarə edə bilən mərkəzə müdaxilə edib. Eyni anda hamısına siqnal göndərilib və partlayış baş verib. Bu pecər rabitə sisteminin partlaması üçün böyük ehtimalla Hizbullah tərəfindən rabitənin özünü məhv etmə bir rejimi əlavə edilib ki, İsrail də buna çıxışı əldə etdikdən sonra məhz həmin o özünü zərərsizləşdirmə rejimindən istifadə edərək pecerləri idarə edən beynə, mərkəzə müdaxilə edə bilib və həmin mərkəzdən də bütün pecerlərə eyni anda özünü məhv etmək üçün siqnal göndərilib və bu siqnal da kifayət qədər çox sayda insanın tələfatına gətirib çıxarıb. Qeyd eləyək ki, Livanda rabitə cihazı olan pecərlərin detonasiyası nəticəsində ondan çox ölü, 4000-dən çox yaralı var. Yaralanan şəxslərdən 400-ünün vəziyyəti ağırdır. Eyni zamanda hadisə nəticəsində İranın Livandakı səfiri Müctəba Əmani də xəsarət alıb.